Uşaqların sağlam qida alınması çox əhəmiyyətli bir istiqamətdir. Çünki uşaqlar gələcək nəslin yaradıcılarıdır, qurucularıdır və uşaqlarımız üçün onların zehni fəaliyyəti nə qədər önəmlidirsə, təbii ki, onların qidalanması iki qat önəmli olmalıdır. Çünki qida ingredientlərinin təsiri nəticəsində uşaqların zehni fəaliyyəti yüksək səviyyədə ola bilər. Təbii ki, doğru düzgün bəslənməyən bir uşağın zehni istiqamətdə əngəllikləri ortalığa çıxa bilər, hətta əqli zəifliklər belə ortalığa çıxa bilər ki, bunun da nəticəsi olaraq uşaqlara nə qədər hazırlıqlar, dərsliklərlə məşğul olma istiqaməti əhəmiyyətli olsa da, bu uşaqların mənimsəməsi zəif olacaqdır. Məhz bu baxımdan da uşaqların qidalanması çox önəmli və əhəmiyyətli məsələdir. Sağlam qidalanması çox əhəmiyyətlidir. Uşaqların məktəbə qədər və məktəbli dövründə xüsusi qidalara ehtiyacı var təbii ki. Heç təsadüfü deyil ki, Ulu Tanrı yaradanda lap embriyon dövründən formalaşan bir rejimi, sonradan ana bətnindən artıq dünyaya göz açan bir uşağa ən unikal bir tərkib qida ilə qidalandırır. Bu, bildiyimiz kimi ana südüdür. Tərkibi o qədər unikaldır ki, uşağa lazım olan bütün vitamin və mikroelementləri təbii ki, bu şəkildə alır və ən əsas hədəf bu uşağın inkişafıdır, böyüməsidir. Məsələn, böyüməsi üçün ən vacib ingredient elə onun ana südü şəklində qəbul etdiyi qidadır. Sonraki etaplarda isə nədən bu zəruriyyətə qarşı bir stoplar meydana çıxır? Bunu düşünməmiz lazımdır. Çünki məktəbli dövründə hətta ən əhəmiyyətli qida əslində elə yenə də süd olaraq davam edir. Çünki müəyyən bir araşdırmalar var ki, Yaponiya kimi inkişaf etmiş bir ölkədə məktəblilərə məktəb dövründə, yəni onların öz yeməkxanalarında artıq təhsil sisteminin formalaşdırdığı bir qidalama proqramı vardır ki, bu qidalama proqramının içərisində ən vacib ingredient məhz süddür. Hər bir təhsil mənimsəməyə gedən məktəbli ilkin növbədə bir stakan həcmində süd məhsulunu almalıdır. Bu da təsadüfü deyil, çünki bizim südünlə qəbul etdiyimiz təqdirdə südün tərkibində ən vacib maddələr doymamış yağ turşuları var. Doymamış yağ turşuları omega 3 və omega 6-dır ki, bunlar sinir fəaliyyətini aktivləşdirir. Bir uşağın zehni fəaliyyətini aktivləşdirdiyinə görə onun tədris olunduğu materialı mənimsəmə qabiliyyəti ön plana çıxır. Və ikinci istiqamət, təbii ki, burada balıq məhsullarında da bu qida ingredientlərini biz almış oluruq. Bu, deyək ki, balıq məhsulunda da omega 3, omega 6 turşusunu alırıq. Eyni zamanda çərəzlər, qoz, 3 ədəd qozla biz omega 3 və omega 6 turşusunun lazımı dozada ehtiva edə bilirik. Bir uşaq üçün kifayət qədər vacib bir doza girə bilir. Məsələn, çərəzlərin tərkibində aleyin, araxidon turşusu, doymamış yağ turşusu çox önəmlidir ki, bu da bayaq saydığım kimi zehni fəaliyyətin həmişə tonusda qalmasına, həmişə yüksək səviyyədə qalmasına xidmət edir. Və üçüncü istiqamətdə ən vacib qida ingredienti təbii ki, kərə yağıdır. Burada sadəcə biraz paradoksallıqlar var, yəni ölkə olaraq paradoksallıqlarımız var ki, kərə yağında biz yeməkləri hazırlayaraq uşaqlarımıza veririk. Yəni, kərə yağının daha çox çiğ şəkildə uşaqlara xüsusilə verilməsi çox vacibdir. Çünki kərə yağının tərkibindəki vitamin A, vitamin D, vitamin G, vitamin K bunlar yağda həll olan vitaminlərdir və eyni zamanda suda həll olan vitaminlər C, B də vardır ki, çox böyük dozada uşağa ötürüldüyü üçün cinsiyyət hormonlarını aktivləşdirə bilir ki, təbii ki, bu uşaqların yetişkənlik dövründə çox əhəmiyyətlidir və ikinci istiqamətdə boy atmanın boy hormonu vardır ki, bunun da inkişaf etməsinə səbəb ola bilir. Gündəlik, yəni hər gün hətta uşaqların kərə yağını çiğ şəkildə çörək üstü qəbul olması çox əhəmiyyətlidir. 10 və 20 qram aralığında, çünki hər uşağın öz çəki indeksinə bağlanaraq bu yağın miqdarı götürülməlidir, 10 və 20 qram aralığında çiğ şəkildə çörək üstü mütləq uşaqların qəbul olması vacibdir.